Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna Prezidenti Volodymyr Zelenski Rusya Dövlət Başçısı Vladimir Putin'le tez veya geç diyalog için bir araya geleceğini ve bu görüşün güclə belə təşkil edilə biləcəyini bildirib. Big Astrin'de istinadən xəbər verir ki, Zelenski Telegram hesabından paylaşdığı görüntülü mesajda müharibənin 25-ci gününü dəyərləndirərək Rus ordusu 25 gündür icad etdiyi Ukrayna nasistlerini axtarır, amma tapmır deyib. Zelenski Rus ordusunun 20 Mart'da Mariupol'da həyata keçirdiyi hava hücumu nəticəsində çox sayda insanın sığındığı məktəb binasının dağıldığını qeyd edib.